Bakının Sabunçu rayonunda qonşular arasında bıçaqlama hadisəsi qeydə alınıb. Oxlas xəbər verir ki, Ramana qəsəbəsi Vəliyev küçəsində qonşular arasında yaranan mübahisə bıçaqlanma ilə bitib. Belə ki, Mikayıl adlı şəxs qonşusu 1947-ci il təvəllüdlü Babayev Teymur Tahiroğluna bıçaqla bir neçə zərbə vuraraq xəsarət yetirib. Yaralı ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Ona sağ qolun və qarının ön divarının kəsilmiş, deşilmiş yarası diaqnozu qoyulub. Faktla bağlı Sabunçu rayon polis idarəsində araşdırma aparılır.